Hamıya salamlar dostlar, sən də mən Roş. Bugün yenə də çox möhtəşəm və qeyri-adi bir konseptlə sizin qarşınızdayam. Bildiyiniz kimi mənim dostum, qardaşım Çingiz Pəhlivan, necəsən? Çingizin bilmirəm hardan beyninə vurub, deyib ki, mənə zəng vurdu ki, bəs mən ölkənin ən yaşlı pəhlivanı və ən güclü pəhlivanı Müsəllim Pəhlivana meydan oxumaq istəyirəm və onu, belə deyək, bütün pəhlivanlıq şoularında, bütün güc şoularında məğlub eləmək istəyirəm. Mən də dedim ki, etmə, eləmə, Çingiz. Yəni, bir şey deyim sənə. Buyur. Yəni, yaşlı deyəndə pəhlivanlarda yaşlı cavan söhbəti yoxdur. Hı-hı. Yəni, meydandasansa, ya yaşlısansa, meydandasansa, meydanda olmaz. Ya da çıxıb gedməlisən. Ya da çıxırsan pensiyada, deyirsən ki, mənlik deyil. Hı. Mən də Ağsaqqalı gördüm ki, ən güclü pəhlivanlardan biridir. Bizim başımızın tacıdır. Mən imini Müsəllim Pəhlivanla istədim ki, gücümü yoxlayım. Meydan oxudum. Mən güclü adamlarla gücümü yoxlayıram. Başa düşdün? Okey, olsun. Qeyd edeyim ki, Müsəllim Pəhlivan bütün sirklərdə hər zaman cavanlığından bəli öz sözünü deyib, afişlarında indi siz görürsünüz. Əlavə eləmək istədiyiniz bir şey var, müəllim? Yox, canım, sağlığı. Güclü olan aparsın. Meydan oxuyub çıxmışı qabağına. Öz sözümüzü indi deyəcəyik. Bu meydan, bu da şeytan. Ay, sağ ol, bəli. Okey. Yarışmamız bundan ibarətdir. Hər bir pəhlivanın elədiyini digər pəhlivan təkrarləməyi bacarmalıdır. Pəhlivanı pəhlivanla dalaşdırır. Görüşdürə bilərsiniz, güləşdirə bilərsiniz. Amma dalaşdırma söhbəti yoxdur. Mənim xasiyyətimdir, Ağsaqqal. Mən bir dənə tut zəhmət olmasa, mən hamını bir-birinə dalaşdırmam. Gəldim də, mən sözüm. Okey, dostlar, keçin alaq videoya, izləyin. Və budur dostlar, ilk pəhlivanlıq şovumuzu Müsəllim Pəhlivanını göstərəcək. Nə edəcəksiniz pəhlivan? İndi görəcəksiniz. İndi görəcəksiniz. Okey, izləyirik. Bunlar yəni butulkadır, düzdürmü? Bəli. Hı-hı. Aha. Gördüyünüz kimi pəhlivanımız şüşə butulkanı çili-çili eləyir hal-hazırda. Aha, bıçaq. Ora bu bıçaqlar. Deyən. Bu başqa söhbətdir. Həqiqətən mi bıçaqdır bu? Baxa bilərsən. Okey, bir dənə tutun bu kağızı zəhmət olmasa. Dostlar, hala kağızı kəsməyə qoyur. Həqiqətən tərtəmiz bıçaqdır. Metal bıçaqdır dostlar. Üç qovusanı yoxlayım. Bunu tutun zəhmət olmasa. Yox, həqiqətən dostlar, bıçaqdır. Çox vaxt itirməyək. Hamısı metal bıçaqlardır. Buyur. Pəhlivanımız hal-hazırda bıçağı dik şəkildə taxtanın üzərinə yerləşdirir. Hətta çıxmasın deyə, fikir verin, çıxmasın deyə burada şey qoyub, rezin qoyub. Aha, aha. Sən gəl bura, onu gətirərsən. Bunun üstünə qoyaq. Nəyi? Bu giri? Bu giri, bəli, bu giri 70 kilodur. Azərbaycanda ən ağır girdir. Yəni, söhbət girdən gedir də, yəni. Zavadsko girdərdən. Bundan ağır gir yox. Tərpələnmədim, vallahi. Sən o girin elə-belə saxlayarsan, alana belə aşmasın da. Yaxşı. Sən də çıxarsan bura ayağımın üstünə, bu aradan çıxarsan. Okey. Aha. Bu meydan, bu da şeytan. Haydi pəhlivan! Hal-hazırda pəhlivan.
İnsan nə mənlikdir? Mən eləmirəm, qardaş, eləmirəm. Bu mənlik deyil. İmtina edirsən. Qardaş, imtina edirəm. Olsun, mənim üçün heç bir fərqi yoxdur. O zaman 1-0 bizim Müsəllim Pəhlivan xeyrinə. İndi isə ikinci hissəyə, ikinci şouya keçid alaq. Getdik. Buyur, Pəhlivan. Buyur. Motivasiya. Haydi, ya Allah. Hal-hazırda pəhlivanımız xüsusi... Ay, maşallah. Dəsmalı qoyuruz da. Çünki girin altı sürüşkəndir, sürüşür. Standart deyil. Aha. Olsun, olsun, olsun. Ver zəhmət olmasa alətimizi. Onu saxlar, Röşən, qulaq asma. Mən başımla bu daşları qaldırmayacam. Mən başqa hərəkət göstərəcəm. Ha, sən artıq öz truqvu vermək istəyirsən? Hə, mən özüm öz hərəkətimi göstərəm, şey yox, qutardı getdi. Ya o kişinin elədiyim, mən eləyə bilmirəm. Yox. Əzələlər partlayır, həqiqətən, maşallah, maşallah. Azərbaycanlı gücü, necə demədir? Gələndə. Azərbaycanlı gücü, axırda. Hə, Müsəllim Pəhlivan, indi siz Çingizin etdiyini təkrarlanmalısınız. O Çingiz elədi, özü bilər. Aha. Mən də tamam başqa bir şey eləyəcəm, hər halda mən elədiyim, ondan da üstün bir hərəkət. Gəşə, yəni Pəhlivan. Ondan da daha sambalı türüyüsü, belə deyək. Sirk dilindən danışaq, ondan da dəyərli türk olacaq. Yəni, pəhləmanımız deyir ki, Çingiz elədi, yəni, belə də uşaq-uşaq hərəkət idi. Getdi, pəhləman, getdi. Giri qaldırmaq bir yana, çini ilə vuraraq onu azı burdan oraya uşaqlar. 2 metr məsafə var. 2 metr məsafə qabağa yataraq düz hədəfə vurdu. Yəni, Allah həqiqətən... Beynimin içində elə bir dənə qırat partlayır. Sən beynimin içində elə çox şey partlayacaq, qardaşım. Dostlar, hal-hazırda 70 şoğluq gir var burada. Hansı ki, bu giri... İndiyə nə qədər Azərbaycan tarixində Müsəllim Pəhlivan Hər halda siz 70-ə yaxın bir yaşı olan pəhlivandan bunu qaldırmağını gözləməyimiz də əslində düzgün olmaz. İndi Çingiz pəhlivan cəhd edəcək ki, hansı ki Müsəllim pəhlivan Çingiz pəhlivanın yaşında olarkən bu giri qaldıra bilib. İndi Çingiz pəhlivan cəhd edəcək görə bu giri qaldıra bilirmi? Getdik. Getdik Çingiz pəhlivan. Bunu eləyə bilsin, sənə 3 xal birdən verəcəm. Getdik. Getdik. Ya Allah.
Sən də qırağa çək. Okey. Ey yox, getdik pəhlivan. Haydi! Geçə! Aha, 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 aha. Haydi! Ən azından cəhd var, az qalıb. İkinci dəfə Çingiz pəhlivan cəhd eləyir. Aha. Haydi pəhlivan. Haydi ləzgi pəhlivan. Ya Allah. Amma getdi, amma getdi. Bir dəfə də prob eləmişəm. Davay. Birinci əlimi çox açma, sürüşdürmə. Sürüşdürürsən gəlir bura, burada insanın barmaqları ən zəvirdir. Giri qaldırmaq onda bacarmadı. Ona görə də bugünkü yarışımızın belə deyək, qalibi ən yaşlı pəhlivan, sizə qoca pəhlivan deyə bilərəm. Nə istəyirsən? Gəlmir. Onda ən yaşlı pəhlivanı. Ən yaşlı pəhlivanımız Müsəllim pəhlivan bugünkü yarışın qalibidir. Maşallah olsun. Hər ikimiz qalibiz. İnşallah bu da mənim yaşıma çatanda da daha iyi kəsin qalır. Azərbaycanda həqiqətən deyirəm, yəni mənim ən böyük arzum. Bir dəqiqə pəhlivan sənətində ən böyük arzum budur. Arzun ürəyində qalmaz inşallah. Arzun ürəyində qalmaz. Deməli hələ məşq eləmək lazımdır. Bəli. Deməli dostlar, sonda çox xahiş edirəm hər bir kəsdən videoya like qoysun, maksimum paylaşsın və kanalımıza abunə olsun. Kanalımıza abunə olun ki, daha möhtəşəm bir videolarla sizin qarşınızda olaq. Növbəti videolarda görüşərik. Sağ olun.